Qiyamətin kiçik əlamətləri 8-ci hissə. Xəsislik, simicliyin artması. Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurub. Zamanın qısalması, əməlin, ibadətin azalması, simicliyin artması, qətillərin artması qiyamət əlamətlərindəndir. Cabir rəvayət edir ki, Peyğəmbər belə buyurub, tamahkarlıqdan çəkinin, çünki sizdən əvvəlkilər məhz buna görə həlak olmuş. Tamahkarlıq onlara simicliyi əmr etdi, onlar da etdilər. Onlara qohumluq əlaqələrini kəsməyi əmr etdi, onlar da etdilər. Onlara günahları əmr etdi, onlar da etdilər. Ticarətin böyüməsi. İbn Məsud rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurub. Sadəcə tanıdıqları kimsələrə salam vermək və ticarətin yayılması qiyamət əlamətlərindəndir. Belə ki, qadın ərinə ticarətdə yardımcı olacaqdır. Amr bin Tağləb rəvayət edir ki, Peyğəmbər belə buyurdu. Malın və pulun çoxalması, ticarətin çoxalması qiyamət əlamətlərindəndir. Peyğəmbər belə deyib. Allah and olsun ki, mən sizin üçün fəqirlikdən qorxmuram. Lakin mən sizin üçün əvvəlkilərə dünyanın geniş verildiyi kimi sizə də veriləcəyindən və onlar bu şeydə bir-birləri ilə yarışdıqları kimi sizin də yarışacağınızı və dünya onları necə həlak etdiyi kimi sizi də həlak edəcəyindən qorxuram. Mala hərisliyin artması. Auf bin Məlik və İbn Ömər rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Qiyamət günündən qabaq 6 hadisəni gözləyin. Mal, pul elə aşıb daşacaq ki, elə zəngin olacaqsınız ki, hətta bir kişiyə 100 dinar sədəqə verilsə belə yenə götürmək istəməyəcək. Mədinənin boşalması. Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun buyurdu. Mədinə pası aparan körükçü kimidir. Mədinə içində olan pisləri eyni ilə körüyün dəmirin pasını çıxartdığı kimi çıxartmadıqca qiyamət qopmaz. Qadi İyad deyir ki, bu hadisə artıq Peyğəmbərin vaxtında baş vermişdir. İmam Nəvəvi deyir ki, Dəccalın zamanında da baş verəcəkdir. Peyğəmbər buyurdu, Mədinə və əhalisi 3 dəfə sirkələnəcəkdir. Mədinədə bir nəfər belə kafir və münafiq qalmaz. Hamısı oradan çıxarlar və Dəccala qoşularlar. Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər buyurdu, siz Mədinəni xeyirli halı ilə tərk edəcəksiniz və orada vəhşi heyvan və quşlardan başqa heç kimsə olmayacaqdır. Mədinəyə ən son gələn qoyunlarını bağıraraq otaran Muzeynə qəbiləsindən olan 2 çobandır. Mədinəni bomboş görərlər. Səniyyətül Vəda adlanan yerə çatdıqda üz üstə düşəcəklər. Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər buyurdu, siz Mədinəni gözəl halı ilə tərk edib gedəcəksiniz. Belə ki, köpək və ya canavar ora gələcək və məscidin divarına, minbərinə böyül edəcəkdir. Səhabə, ya Rasulullah, o günkü Mədinənin əkinləri, meyvələri kimə qalar? Dedi. Peyğəmbər yırtıcı quşlara və heyvanlara deyə buyurdu. Rumlularla döyüş. Auf bin Məlik və İbn Ömər rəvayət edir ki, Peyğəmbər onu Allahın salavatı və salamı olsun buyurdu. Qiyamət günündən qabaq 6 hadisəni gözləyin. Sizinlə Rumlular arasında bir sülh bağlanacaqdır. Sonra onlar bu sülh müqaviləsini pozub, hər birinin altında 12 min əskər olan 80 bayraq altında üzərinizə gələcəklər. Çox şiddətli bir döyüş olacaqdır. Bu döyüşdə müsəlmanlar qalib gələcəklər. Başları qənimətə qarışdıqda kömək istəyən biri gəlib deyəcəkdir. Dəccal arxanızda arvad uşaqlarınıza hücum edib. Bunu eşidər-eşitməz əllərindəki qəniməti buraxaraq Dəccalın olduğu tərəfə gedərlər. Peyğəmbər, mən onların və atalarının adlarını, atlarının rəngini də bilirəm. Onlar o gün yer üzünün ən xeyirli süvariləridirlər. Abu Hüreyrə rəvayət edir ki, Peyğəmbər buyurdu, Rumlular Amak və Dabikə enmədən qiyamət qopmayacaqdır. O gün yer üzünün ən xeyirlilərindən Mədinəli əskərlər onlara qarşı çıxacaqlar.
O zaman iki tərəfin də səhvləri qarşı-qarşıya gəldikdə, Rumlular bizi və bizdən əsir olanları baş-başa buraxın ki, onlarla savaşaq deyərlər. Müsəlmanlar, vallahi qardaşlarımızı sizin əlinizə vermərik deyərlər. Rumlularla savaşırlar. Müsəlmanların üçdə biri döyüşdən qaçar. Allah onların tövbələrini əsla qəbul etməz. Müsəlmanların üçdə biri şəhid olar. Onlar Allah qatında şəhidlərin ən üstünüdürlər. Geri qalan üçdə biri isə müzəffər olub Konstantinopolu fəth edərlər. Onlar qəniməti paylaşdırdıqları və qılınclarını zeytun ağacından astıqları vaxt şeytan onlara yüksək səslə Məsih Dəccal arxadan ailənizə hücum etmişdir deyər. Onlar da geri dönərlər. Lakin bu xəbər yalan olacaq. Şama gəldikdə isə Dəccal çıxar. Müsəlmanlar savaşa hazırlaşıb səhflərini düzəldərək namaza dururlar və imamları onlara qıldıracaqdır. Allahın düşməni Dəccal Məryəm oğlu İsanı gördükdə duz suda əridiyi kimi əriyər. İsa Allahın ona salamı olsun onu belə buraxsaydı yox oluncaya qədər əriyib gedərdi. Amma Allah İsanın əli ilə onu öldürür. Onun qanını Peyğəmbərin nizəsində onlara göstərir. Cabir bin Samurə Nəf bin Utbənin belə dediyini söyləyir. Biz Peyğəmbər ilə birlikdə idik. Orada Peyğəmbərdən 4 kəlimə əzbərlədim və onları daimən hifzimdə saxlayıram. O, siz Ərəb yarımadasını fəth etmək üçün döyüş edəcəksiniz. Allah oranı sizə verir. Sonra İranı fəth etmək üçün döyüşəcəksiniz. Allah oranı sizlərə verir. Sonra Rumlularla döyüşəcəksiniz. Allah oranı da sizlərə verir. Sonra Dəccal ilə döyüşəcəksiniz. Allah sizi qalib edəcəkdir. Nafi, ey Cabir, Rum diyarı fəth olunana qədər Dəccalın çıxmayacağını zənn edirəm, dedim. İbn Məsud belə söyləmişdir. Miras paylaşmadıqca və düşmənin qənimətlərinə sevinilmədikcə qiyamət qopmaz. Sonra əlini Şam tərəfə işarə edərək, düşmən müsəlmanlarla döyüşmək üçün ordu və silah toplayarlar. Müsəlmanlar da onlarla döyüşmək üçün ordu və silah toplayarlar, dedi. Ravi, Rumluları qəsd edirsən, dedim. İbn Məsud, bəli, dedi. Bu döyüş çox şiddətli olacaqdır. Belə ki, müsəlmanlar ölüm-qalım döyüş edəcək. Dəstə göndərərlər. Gecə olana qədər düşmənlə döyüşərlər. Nəticədə düşmən ordusu da, İslam ordusu da geri dönərlər. Heç kim qalib gəlməz. Hər iki tərəfdə döyüşən fədailər qırılarlar. Bu üç gecə təkrarlanır. Artıq dördüncü gün olduğu zaman müsəlmanların hamısı onların üzərinə hücum edərlər. Bu zaman Allah düşməni məğlubiyyətə uğradır. Elə böyük bir döyüş olur ki, belə bir döyüşün misli olmamışdır. Hətta bir quş o döyüşən ordunun yanından ötdüyü zaman ölü olaraq yerə düşər. Belə ki, bir ata 100 oğlunu bu döyüşə yollasa da, sonda onlardan yalnız birinin sağ qaldığını görər. Belə döyüşdən sonra hansı miras paylanılsın, hansı qənimətlərə sevinilsin? Onlar bu halda ikən bir çağırışçı onların yanına gələrək, Dəccal onların ailələri və torpaqlarını ələ keçirmişdir, deyər. Bu vaxt İslam ordusu hər bir şeyi olduğu kimi tərk edərək öz torpaqlarına üst tutarlar. 10 süvari dəstə ordunun önündə yola çıxır. Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, mən bu süvarilərin adlarını, atalarının adlarını və atlarının rənglərini də bilirəm. Onlar o zamanda yer üzündə olan süvarilərin ən xeyirləridirlər.